Salamlar hər kəsə. Bu gün mən sizə network marketing nədir, network necə çalışır və biz necə sərmayəsiz biznes qura bilərik bu haqqda danışacam. İlk öncə düşünürəm ki 21-ci əsrdə yaşayırıq və bir çoxların network haqqında anlayışı var. Ancaq təbii ki, əksər insanlar networku necə eşitdikləri və anladıqları qədər bilirlər. Buna görə də mən sizə bu gün network haqqında məlumat verəcəm. İlk öncə deyim ki, network marketing nədir? Təsəvvür eləyin, siz hansısa bir şirkət açırsınız və yaxud müəssisə açırsınız və təbii ki, siz həmin müəssisəni reklam etməlisiniz ki, oradan gəlir qazana biləsiniz. Çünki reklamsız biznes biznes deyil, işləmir reklamsız biznes. Məbədi reklam etmək üçün ənənəvi şəkildə reklam necədir? Məsələn, ənənəvi biznesdə biz açdığımız müəssisəni reklam etmək üçün xüsusə bir reklam şirkəti ilə yar alışacağıq, yaxud da ki, hansısa bir reklam edən şəxslərlə razılaşırıq ki, bizim reklamımızı təşkil eləsin və bu şəkildə o reklam təşkil olunduqdan sonra biz artıq oradan qazanc qazana bilərik. Network marketing deyəsən necədir? Təsəvvür edin, sizin müəssisəniz var və siz həmin müəssisəni reklam etməlisiniz. Ancaq ənənəvi reklamdan fərqli olaraq network marketing artıq ə, reklamda reklam şirkətləri əvəzinə mənim kimi, sizlər kimi insanlardan istifadə edir. Məsələn necə olur bu? Təkcə mən hətta bir şirkətin məhsulları ilə tanış olan məhsullarını alıram və istifadəçisi oluram bu məhsulların. Və mən bu məhsulları istifadə edib bəyəndikdə məhsulları tövsiyə edirəm. Yəni ətrafıma, yaxınlarıma tövsiyə edirəm bu məhsulları və mən onlara tövsiyə etməklə o insanlar da gedib bu şirkətdən məhsul aldıqda, yəni həmin məhsulları əldə etdikdə, artıq mən şirkəti qazandılmış sayılıram. Yəni həmin ə, insanlarda mənim reklamım sayəsində şirkət qazandırmış sayılıram. Düşünürəm ki, artıq hər kəsin anlayışı oldu network barədə. Yəni konkret olaraq nə deməkdir bu? Həssizə bir insanlar, ə, də məhsulları tövsiyə etməklə, başqa insanlara tövsiyə etməklə o insanların da şirkətdən məhsullarından istifadə etməsinə səbəb olurlar və bu şəkildə tövsiyə edən insana şirkət reklama görə müəyyən miqdarda ə, vəsait verir. Bəs bizim sisteminə gəldiyə, axı biz deyirik ki, biz satışsız biznes qururuq və ə, bu necədir? İndi mən sizə bunu izah edim. Baxın, bir az öncə mən sizə izah etdim, hansı ki, insan məhsulların reklamını, yəni onları tövsiyə etməklə ə o məhsulların satışına səbəb olur və bu şəkildə ona şirkət tərəfindən müəyyən və vacib ödəniş. Biz də isə biz məhsulları təklif eləmirik. Bizə təklif elədiyiniz lahiyamızın bizə verdiyi imkanlardır. Yəni gördüğümüz işin bizə qazancları, verdiyi qazanclardır və biz layihəmizi təklif etməklə, yəni bizimlə işləməyə insanları dəvət etməklə bu şəkildə network marketinqdə çalışırıq, yəni network sistemdə çalışırıq və bu şəkildə satışla öz biznesinizi qururuq. Təbii ki, bu bəziləri üçün inandırıcı gəlməyə bilər. Ancaq ki bu realdır və mən sizi qınamıram, çünki Network adıyla çalışan və fırıldaqçılıqla məşğul olan şirkətlərlə qarşılaşa bilərsiniz və yaxud şəxslərlə qarşılaşa bilərsiniz. Bu normaldır. Çünki həqiqətən də belə insanlar var və mən isə sizə tam şəkildə rəsmi çalışa biləcəyiniz və dövlət tərəfindən tanınan Network sistemini təklif edirəm. Hansı ki, siz tam rəsmi şəkildə sənədlərlə və belə deyim dövlətin ə, razılığı ilə, yəni vənlü şəkildə sahibkar olaraq çalışacaqsınız. Hal-hazırda sistemdə 400-dən çox qazanan sahibkar var və gündən-günüə yeni-yeni insanlar ə, bu sistem vasitəsilə gəlir qazanırlar və nəzərinizə çatdırım ki, mən özüm də bu iş vasitəsilə ə, sərmayəsiz öz biznesimi qurmuşam və hal-hazırda gəlirim 600-dən yuxarıdır. Nəzərinizə çatdırım ki, hal-hazırda komandada ə 400 500 7 800 hətta 1000-dən 2000-dən yuxarı, hətta 3000-dən daha çox gəlir qazanan insanlar var. Və bu insanlar hər biri öz bizneslərini sərmayəsiz şəkildə qururlar, hansı ki, sizlər də bu şəkildə qura bilərsiniz networkda çalışmaqla. Burda belə bir sual, növbəti sualımız çıxır ortaya ki, bəs Netword-da kimlər çalışa bilər? Ümumiyyətlə Netword-da yaş məhdudiyyəti yoxdur. Hər kəs çalışa bilər. Hətta 18 yaşdan aşağı şəxslər də belə ailələrinin razılığı ilə çalışa bilərlər. Ümiyyətlə praktisiyamızda da var ki, 16 yaşdan artıq insanlar əmək qabiliyyətli, yəni iş qabiliyyətli sayılır və bizdə də network sahəsində ümiyyətlə 16 yaşdan yuxarı, 16-17 yaşlılar belə ailələrin razılığı ilə işləyə bilərlər. Əslində bu Azərbaycan üçün çox gözəl bir imkandır. Çünki Azərbaycanda vakansiyalar, iş yerləri veriləndə biraz tapmaq çox çətindir. Çünki təhsilə, təcrübəyə çox önəm verilir və xüsusən də vakansiyalar 18-35 yaş arası olur və daha yuxarı yaş tipləri e, tipində olan insanlar yaxud da təhsil e, təhsili aşağı səviyyədə olan insanlar onlar iş yerləri tapmaqda çox çətinlik çəkirlər. Networkdə isə təhsil e, fərqi yoxdur, təcrübə fərqi yoxdur. Çünki e, sizə onsuz da iş sıfırdan öyrədilir və siz yeni bir sistemlə çalışırsınız, işi sizə tam öyrədiləcəkdir, təmannasız şəkildə, yəni sizdən öyrənmək üçün heç bir pul vəsaiti tələb olunmayacaqdır. Sualı Croatia və biznes netvorka necə qoşula bilərəm? Kimlər ki bu sistemlə çalışmaq istəyir və onları maraqlandırır bu sistem, mən burada əlaqə nömrəmi qoyacağam. Mənimlə WhatsApp-la kontakta keçərək əlaqə saxlaya bilərsiniz və mən sizə Əm iş haqqında bizim komandamızda necə işləmək olar, şərtlərimiz, qazanç haqqında daha ətraflı məlumat verəcəm. Kimlər ki qeydiyyatdan keçmək və işləmək istəyir, onlara işi sıfırdan öyrədəcəm və heç bir təmannasız bu mənim marağımdadır ki, siz qazanasız, irəli gedəsiz və inkişaf edəsiniz. Nəzərinizə çatdırım ki, belə bir sual çıxa bilər ki, sizdə bəs bu qeydiyyat mənə hansısa qorxu yarada bilərmi? Məndə mənim üçün nəsə qorxusu çətin bir problem ola bilərmi? dəki yox, çünki siz bura heç bir sərmayə qoymayacaqsınız. Yəni ki, itirəcəyiniz seçənə olmayacaqdır və qeydiyyat sizdə heç bir məqduriyyət yaratmır, çünki siz öz şəxsi biznesinizi qurursunuz və bunu necə təşkil eləməkdə azatsız Kimisənə sport barədə bu qədər. Əgər ə, bu tip ə, maraqlı videoların davamını görməyini istəyirsinizsə, like edib kanalıma abunə olmağı və bildirişləri açaraq ən fresh videolardan xəbərdar olmağı unutmayın. Ə, bu arada ə, sizin üçün network barədə yaxud sistem barədə hansı mövzular maraqlıdırsa, kommentlərdə suallarınızı yaza bilərsiniz. Mən o barədə ə, fikirlər bölüşəcəm inşallah sizlərlə.